Deyirdim, görəsən mən elə bir şeir yaza bilərəm ki, Xəzərə həsr olunan şeirlərdən fərqlənsin. Və bir gün eyvandan dənizə tamaşa eləyirdim, mənim eyvanım dənizə açılır. Elə bil ki, doğrudan da elə bir vəh gəlir adama. Mən hiss elədim ki, dolub daşır ürəyim, mən Xəzər haqqında yazmalıyım. İlqar müəllim, inanırsınız, qələmi əlimə aldım. 20 dəqiqənin içində o şeiri yazdım. Nə göl olub şirinliklə ürəklərə yovuşmusan, nə dəniz tək ümmanlara can atmısan, qovuşmusan. Təbiətin belə qanun qaydasından sovuşmusan. Xəzər, sən tək, mən də təkəm. Gəl danışaq baxışlarla, qoy günəş də nəzər salsın, o danışsın naxışlarla. Nə küləklər usanmayıb dalğalara haydi deyib, nə insanlar utanmayıb sərvətinə paydı deyib. Təbiətsə sənin üçün fələk belə saydı deyib. Xəzər, sən say, mən də sayım bu insafsız küləkləri, sərvət üçün dörd bir yandan hey açılan ətəkləri. Sənə tərəf axan çayı mərdümazar bulandırıb, bəziləri göz görəsi qazıb məzar bulandırıb. Təbiətsə hikkələnib, bi-ixtiyar bulandırıb. Xəzər elə, mən də belə bulanmaqla dolanırıq. Sənin sinən, mənim gözüm sulanmaqla dolanırıq. Sənə zalım vurub yara, para-para olmağın var. Maviləşib, yaşıllaşıb, bozarmağın, solmağın var. Təbiət döz deyir sənə, boşalmağın, dolmağın var. Xəzər, yaman oxşarıq biz, tez boşalıb, dolmaq ilə. Ana bala doğmayıq biz, tez-tez fikrə dalmaq ilə.